Sevginin iştahası böyükdür. Kino aləmində uzun ayrılıqdan sonra yenidən qarşılaşan iki məşhur insanın sevgi münasibətlərindən bəhs edən tamaşa belə adlanır. Səhnə əsəri sevgi ilə qısqancılığın mübarizəsini uzun illər həsrətdən sonra görüşün psixoloji təsirini əks etdirir. Tamaşada heç nəyə baxmayaraq yaradıcı insanın azadlığının buxovlana bilmədiyinin şahidi oluruq. Sevginin iştahası böyükdür tamaşasının müəllifləri, Çexiyada yaşayan həmyerlilərimiz, Azərbaycan Yazıçılar Birliyinin üzvü yazıcı Leyla Begim və senarist dramaturq Yefim Abramovdur. Tamaşanın quruluşçu rejissoru bir şairin teatrının direktoru Oleq Avçarovdur. O əsərdə həm də kişi obrazını ifa edib, qadın rolunu Dina Qarbo oynayıb. Yazıcı Leyla Begimin senari müəllifi və rejissor olaraq daha bir layihəsi Olmaq və ya Olmaq. Qısa metrajlı filmi isə New York İstanbul Beynəlxalq Qısa Metrajlı Filmlər Festivalının qalibi olub. Praqa və Bakı şəhərlərində çəkilən ekran işi, həmçinin Praq International Film Awards və Roma Prisma Film Awards festivallarının final mərhələlərinə keçib. Xatırladaq ki, Praq International Film Awards festivalının final mərhələsi aprelin 26-sında geçiriləcək. Müsalə Məmməzzadə, Sirgəli Zadə, Mədəniyyət Xəbərləri.